Alim Qasımovun ifasını bəyənmirəm. Onun ifasını yalnız 1992-ci ilə qədər bəyənirdim. Hətta gözüm dolurdu. Çünki həmin vaxta qədər çox gözəl, ağıllı başlı oxuyurdu. Musavatqum xəbər verir ki, bu sözləri müğənni Əli Mirəliyev Kanal 13-ə müsahibəsində bildirib. Əli Mirəliyev xalq artisti, dünya şöhrətli muğam ifaçısı Alim Qasımovu sərt şəkildə tənqid edib. Azərbaycan muğamına xələl gətirməkdə günahlandırıb. Stat. İndi isə farslar ərəblər kimi yerdə oturub, onlar kimi oxuyur, azan verir. Xeyr ola, məyər Üzeyir Hacıböyev azan yazmışdı? Azan tamam başqa janrdır. Sən azan oxuyansan, axı sən xanəndəsən, xanəndə kimi də oxumalısan. Bax gör, Mənsim İbrahimov, Təyyar Bayramov necə oxuyur. Sən isə dərviş kimi oxuyursan. Məyər biz dərvişik? Statın sonu. Rübabə Məmmədova kimi oxuyan qızını da öz yoluna çəkib bədbəxt eləmsən. Həmçinin Elnarə Abdullayevanı, Mirələmi bədbəxt etmisən. Siz Azərbaycan musiqisinin düşmənlərisiniz. Xalqın musiqisini bu günə qoyduğunuza görə şəxsən mən Əli Mirəliyevə cavab verəcəksiniz. Statın sonu. Məsələ ilə bağlı xalq artisti Alim Qasımovun mövqeyini almağa çalışsaq da, zəngimizə xanımı Tamilla Qasımova cavab verdi. O, Alim Qasımovun Azərbaycan musiqisində, mədəniyyətində çox mühüm rol oynadığını xatırladıb. Stat. Əli Mirəliyevin ilişmədiyi adam qalmayıb, indi də Alim Qasımov haqqında danışır. Bilirsiniz ki, Alim Qasımov belə məsələlərdə heç nə demir, sadəcə susmaqla cavab verir. Amma baxın, Alim Qasımov nə zaman getdiyi səfərlərdən Azərbaycana əl boş gəlib? Bəşəriyyətin ən gözəl mükafatı UNESCO-nun Beynəlxalq Musiqi Mükafatını ilk Azərbaycana gətirən məhz Alim Qasımov olub. O, Azərbaycan musiqisini bütün dünyada tanıdıb. Onun Azərbaycan musiqisində gördüyü işlər misilsizdir. Bəlkə də bəziləri bilmir. Alim Qasımov farsların çəkdiyi Həsrət filmində oxuyub. Onun farsların musiqisini bilməsi, onların içində o cür oxuya bilməsi, Azərbaycanı təmsil etməsi necə gözəl sənətkar olmasından xəbər verir. Düşünürəm ki, Əli Mirəliyevin cavabını Alim Qasımov deyil, məhz mətbuat nümayəndələri ictimaiyyət verməlidir. Statın sonu.